ve artık kimin kim olduğunu bileceksiniz. Təsir dairesi bu dəfə kişilerin de şiddete məruz kalması iddiasını araştırır. Allah'ım ne baş verir? İnanın mənə şokdayam. Nuranenin hayat yoldaşı Edil arvadı tərəfindən döyüldüyünü iddia edir. Aman bak, mən onun yanında döyüb, mən onu əlbulağı qorxuram. Bəs Rüfanə evindən TikTok sevgisinə, yoxsa dadaşın yumruqlarına görə qaçıb? Uşaqlarım da bilir o mən necə döyüldü, necə incidirdi. 2 ildir ölkəni tərk eləyən İlhamə övladlarıyla Türkiyədə xoşbəxtdimi? İkinci barımızı uşaqlarımıza da özümüzə də yaşatmaq istəyirik, hətta gəlinliklərimiz də hazırdır. İddialara və suallara cavab təsir dairəsində. Təsir dairəsi, bazar ertəsi, saat 16'da, Xəzərdə.